Dostlar, ikinci bir mesele var. Sualım belə olacaq bugün. Sizcə Azərbaycanın bu məsələyə baş verən bu İsrail tərəfindən olan bu terrorçu hücumlarına Azərbaycan xalqının münasibətinin formalaşmasında nələr, kimlərin, hansı dövlətlərin, hansı arqumentlər nəzərə alınmalıdır? Lütfən hər öz fikrini yazsın. Tabii ki, söhbət pəncərəsində burada İsrailin pulu ilə yazan trollar da var. Hatta biri burada yazır ki, güya İranda hər gün türkləri asırlar. Sən demədi, qurbandan deyin ondan soruşdun. Mən İranda olan nöqsanlarla bağlı, İranın Qarabağ məsələsində, Zəngəzur məsələsində tutduğu yanlış mövqeyi diyorlar, tənqid edəndə yəqin ki, sənadda da yox idi. Bizim apardığımız işler ama gözü qabağında baş verir. Bugün biz nə İranın bizə münasibətini müzakirə edirik, nə İranın özünün daxilindəki problemlərə müzakirə edirik. Bugün bizim mövzumuz konkretdir. İsrail-İran müharibəsi. Burada kim haqlıdır? Bu suala cavab verəcəyik. Dostlar, Ermənistanın bizə qarşı eləklərini bilirsiniz. Torpaqlarımızı işğal elədi, 30 il işğalda saxladı. Milyonlarla qaçqın, milyardlarla ziyan və s. Buradan elan edirəm. Yəni, tanıyaq bir-birimizi. Şəxsən sabah Türkiyə Ermənistana səbəbsiz yerə qoşun yeritsə, mən Türkiyəni işğalçı elan edəcəyəm və Türkiyənin əleyhinə danışacağım. Deyəcəm, sən səhvsən. Baxmayaraq ki, Ermənistan 100 minlərlə Azərbaycanlını öldürüb, bizi yaralayıbdı, şikayət edibdi və torpaqlarımızı işğal altında saxlayıb. Aydındır. Sabah Ermənistanla hələ indi Türkiyə dedim, Gürcüstan arasında hər hansı bir müharibə olsa, mən kim haqlıdır deyəcəm ki, o haqlıdır. O Ermənistan da ola bilər. Fikrim çatır demək istəyirəm. Mən deməyəcəyəm ki, ya burada bu Gürcüstan hücumu qanunsuzdur. Amma bu ermənilər də bilirsən də bizə vaxtilə belə eləmişlər. Yəni ki, Gürcülər düz eləyir. Yox. Bu yanaşma yanlışdır sən vətənlər. Bu riyakar yanaşmadır. Mənim nöqteyi nəzərimdən. Çox riyakar yanaşmadır. Güya ki, mən Ermənistanı, Gürcüstanı ittiham edirəm, eyni zamanda onu həm də haqq kazandırıram. Belə şey ola bilməz. İndiki halda xahiş edirəm, hamı yazsın. Azərbaycanın münasibəti hansı dəlillər, hansı arqumentlər, hansı dövlətlərin münasibətləri əsasında formalaşmalıdır. Xahiş edirəm, hamı yazsın.